BBC və World News telekanalı Azərbaycan turizmi haqqında video çarx yayımlayıb. Videoda ölkəmizin təbiəti, tarixi və mədəni müxtəlifliklərini əks etdirən abidələri və Azərbaycan mətbəxinin təamları öz əksini tapıb. Telekanalda yaxın gələcəkdə Azərbaycanın turizm imkanına həsr olunan daha iki təbliğat video çarxının, eləcə də A Taste of Baku, Bakının dadı və Wonders of Azerbaijan, yəni Azərbaycanın möcüzələri verilişi də yayınlanacaq. Uncover new dimensions and embark on an unforgettable journey that could last forever. Azerbaijan